Prezident İlham Əliyevin imzaladığı sərəncamla Naftalan şəhər icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilən Rövşən İbrahimov kollektivə bu gün təqdim edilib. İcra hakimiyyətindən Naxaraza verilən məlumata görə icranın kollektivinə yeni başçının təqdimatı saat 12-də başlayıb. Tanışlıq tədbirindən keçmiş icra başçısı Natiq Aslanovun müavirləri və köməkçiləri də iştirak ediblər. Qeyd edək ki, yeni təyin edilən Naftalan şəhər icra hakimiyyətinin başçısı Rövşən İbrahimovun yaşı, təhsili və təcrübəsi ilə bağlı heç bir məlumat yoxdur. Rövşən İbrahimovla bağlı olan yeganə fakt isə onun neftçi olmasıdır. O, 19 sentyabr 2014-cü ildə Azərbaycan Neftçilər Peşə Bayramı və Əsrin Müqaviləsinin 20 illiyi münasibəti ilə ölkənin neft sənayesinin inkişafında xidmətlərinə görə Prezident sərəncamı ilə tərəqqi medalı ilə təltif edilib. Digər maraqlı məqam isə onun məşhur neftçi Hüseyin İbrahimovun oğlu olması ehtimalıdır. 1951-ci ildə Laçın rayonunun Aybasar kəndində anadan olan Hüseyin İbrahimov 1967-ci ildə Bakının neft hasil edən müəssisələrinin birində çalışıb. Sovet neftçisidir. Qazaxıstan Respublikasının Karandin vilayətində 9-cu çağırış 1984-1989-cu illərdə SSR Ali Sovetinin Milli Şurasının deputatı seçilib. 12-ci çağırış 1989-1991-ci illərdə SSR Xalq Deputatı SSR Ali Sovetinin üzvü olub. Naftalan icra hakimiyyətindən Rövşən İbrahimovun Hüseyin İbrahimovun oğlu olub olmadığını da bilmədiklərini qeyd ediblər.